Quluyla Allah arasında olan ədəb budur ki, qulun başına nə gəlirsə gəlsin, qul bunu öz nəfsindən görməlidir. Hətta ola bilər. Ola bilər ki, bu yəni Allah Subhanahu o imtahanla onun dərəcəsini yüksəltmək istəsin. Bu imtahanla Allah Subhanahu onun önündə olan hər hansı bir fitnəni şəri aradan qaldırsın. Hər şey ola bilər. Lakin qul bu şeyləri qarışmır. Aydındır. Qulu ilə Allah arasında olan ədəb budur ki, qulun başına gələn hər bir müsibəti qul öz nəfsindən görmür. Vəssalam. Əsli budur. Amma ola bilər. Ola bilər ki, nəsə bir şey olsun və başına nəsə gəlsin, insan hiss eləsin ki, bu buna görə idi. Bu filan günahıma görə idi. Bunu etdiyim Allah subhanahu buna mənə cəzalandırdı. Bu ola bilər. Amma alə kulli hal, yəni nə olursa olsun, əsli budur. Ya sonra buyurun. Bu Allah Subhanahu Teala cennet ehlisi cehennem ehlisini gördükte diyecek ki sizi sergene Kur'an bağda eden neymiş? Onlar ise biz namaz Kur'an'da değiliz. Cevap olarak diye cevap verecek. Yani bu o demektir mi ki cennet ehlisi daim cehennem ehlisini görə biləcək. Bu ayənin başa düşmək lazımdır. Çünki cənnət əhlisi cəhənnəm əhlisini daim görə biləcək istədiyi var. Hə, o ayədə yəni mən sələqəkum fi səqar, siz səqara, yəni cəhənnəmi nə saldı? Və deyəcəklər ki, ləm nəkum minəl müsallin, biz namaz qılanlardan deyildik, sonra miskini yedizdirtməkdir və s. Orada o ayə birinci təfsirə baxmaq lazımdır ki, o sualı onlara möminlər verir, yoxsa mələklər? Mən bildiyim indi hifzimdə yadımda olan budur ki, onlara o sual mələklər verəcək. Bəli. Mələklər verəcək bir şey aydın olur. Amma o mələklər... Bu bir, bu bir. Amma möminlər cəhənnəmdə, yəni bu başqa məsələdir. Yəni o ayə nə əlaqəlidirsə, o indi ayənin təfsiri biraz ehtiyatlı olmaq lazımdır. Mən bildiyim o ayədə o sualı cəhənnəm əhlinə mələklər verəcək. Amma alə kulli hal, laq mələklər versə də, möminlər versə də. Sual budur ki, möminlər cənnətdə, cəhənnəmdə əzab çəkənləri görəcək. Cavab budur ki, görəcək. Bəli, bu qeybidir. Daimi olacaq, yoxsa Allah istəyəndə, aydındır, bu qeybidir. Bunu girmirik bu məsələyə. Amma görəcək, cavab budur, görəcək. Bəli, niyə? Çünki bu arada açıq aydın dəlillər var sünnədə. Məsələn, tutaq ki, müəyyən hədislərdə gəlib, hansı ki, o hədislərdən yəni, hədislərin zahiri buna dəlalət edir. Hədislərin zahiri buna dəlalət edir ki, müəyyən ayələr və müəyyən hədislər, hədislərin zahiri buna dəlalət edir ki, deməli, möminlər cəhənnəmdə əzab çəkənləri görəcək. Məsələn, o dəlillərdən birisi, cənnətdə olan mömin bu dünyada, hansı ki, dostu olub və cəhənnəmə düşüb, onu görəndə, cəhənnəmdə əzab çəkdiyini görəndə deyəcək ki, yaxşı ki, bu dünyada mən ona tabi olmadım. Yoxsa məni azdırar, özü düşdüyü yerə düşürərdi. Aydındır. Bu mənada hədislər. Belə. Amma Allah bilir. Yəni, o indi o daimi olacaq. Yoxsa Allah subhanət hələ istəyəndə göstərəcək. O qeybidir. O bilmək olmaz. Burada bir məsələ var. Bizə bəllidir ki, cənnət əhlisi yalnız ləzzət içərisində olacaq. Yox, bu ona mane deyil. Çünki insan istərsiniz kədərlənir, axı görəndə ki, bu yaxınlığı qorxulur. Yox, Allah subhanahu taala, yox, bu belə deyil. Biz bir tərəfli düşünürük də. Allah subhanahu taalanın Allah subhanahu taala cəhənnəmdə əzab çəkənləri cənnətdəkiləri göstərər və bu onlar üçün mükafat ola bilər. Necə? Yəni ki, siz bu dünyada etdiyiniz itaat, ibadətin sayəsində bu gün cənnətdəsiniz. Ona müxalif olanlar, xilaf olanların isə əvəzi budur, məsələn. Aydındır. Necə ki, Allah subhanət alan özünü görmək. Rüqyətullah məsələsi, Allahın görmək. Çünki əhlüsünlədən bir çox, məsələn, biz bilirik ki, əsl budur ki, rüqyətullah, Allahı qiyamət günü görmək neymətdir. Yəni ki, cənnət neymətlərindən bir neymətdir. Və daha doğrusu, cənnət neymətlərinin ən əzəmətlisidir. Bu belədir, əsl budur. Amma indi bəs o alimlər ki, deyirlər və mən özüm də buna etiqad edirəm ki, məhşərdə möminlərlə birlikdə münafiqlər və kafirlər hər kəs Allahı görəcək. Hə.
Onda bu necə olacaq? Bunda alimlər ixtilaf edirlər. Bəzi alimlər deyiblər ki, məhşərdə və cənnətdə, yəni məhşərdən sonra, hesabdan sonra rüyatullah Allahı görmək möminlərə xasdır. Və bəzi alimlər deyiblər ki, və onlardan da biri Şeyxülislam İbn Teymi Rahmanullahdır və etiqad etdiyim də budur ki, məhşərdə bütün insanlar Allahı görəcək. Bütün insanlar. Bütün insanlar. Və hesabdan sonra yalnız möminlər. İndi bunu deyiriksə, ki, bunu deyən əhl-i sünnə alimləri var, hə? O deməkdir ki, məhşərdə kafirlər Allahı görəndə bu onlar üçün neymət olacaq. Təbii ki, yox. Aydındır, çünki möminə nisbətdə rüyatullah, bununla kafirə nisbətdə Allahı görmə arasında böyük fərq. O zaman ki, o cavab edən qədirlər, həm kafirlər, həm münafirlər, həm möminlər, Allah subhanahu məşərini görəcəklər. Kifayət qədər dəlillər var. Və cəə rabbukə və mələku saffən, saffə. Rəbbin gələndə mələklər səf-səf düzələcək. Qiyamət günü Allah gələndə mələklər səf-səf düzələcək. Sən bu ayənin təfsirlərinə baxırsan, görürsən ki, ayə və onu təfsir edən, məsələn, dəlillər, hədislər, açıq aydın dəlalət edir ki, qiyamət günü Allah subhanahu wa ta'ala gələndə və mələklər səf-səf düzüləndə onda hər kəs Allahı görəcək. Həmçinin o hədislər ki, qiyamət günü hər kəs, hər insan, yəni mömin, münafiq, kafir, hər kəs Allah subhanahu wa ta'ala ilə arada bir tərcüməsi olmadan birbaşa danışacaq. Aydındır. Və lakin orada həmçinin dəlillərdən baldırın açılacağı o gün. Baldırın açılacağı o gün hər kəs səcdəyə çağırılacaq. Ayədə Allah subhanahu buyurur ki, baldırın açılacağı o gün hər kəs səcdəyə çağırılacaq və bu qiyamət günü olacaq. Və onlar Allah subhanahu taalanı görəcəklər həmin vaxt. Hər kəs görəcək. Çünki hədisdə belə gəlir. Və hər kəs səcdəyə çağırılacaq. Necə ki, ayədə və həmçinin onun təfsirində hədislərdə gəlir ki, bu dünyada Allaha səcdə etməyəndən başqası səcdə edə bilməyəcək. Niyə? Çünki o bel sümük var, o tam düz olacaq. Və kafir istəyəcək, münafiq istəyəcək, əyilsin, əylə bilməyəcək. İstəyəcək, əyilsin, əylə bilməyəcək. Və həmin anda zillət ilə gözü dikiləcək yerə, zillət ilə. İstəyəcək, əyilsin. Bu dünyada səcdə etməyəndən başqa səcdə edə bilməyəcək. Və həmin gün hər kəs görəcək Allahı. Aydın, bu ixtilaflı məsələdir və lakin məsələdə etiqad elədiyim budur. Amma o zaman möminlərin Allahı görməsi ilə kafirlərin Allahı görməsi yəni eyni məna ifadə edir. Yox, hətta möminlərin özünü götürək. Məgər möminlərin məhşərdə Allahı görməsi ilə cənnətdə görməsi eyni şeydir? Təbii ki, yox. Eyni deyil. Çünki möminlərin Allahı cənnətdə görməsi məhz bu neymətdir. Məhşər günü, dəhşətli gündür. Aydındır. Amma bu, biz bilmirik bunu. Çünki bu qeybdir. Yəni Allah subhanahu wa rüyası, yəni görülməsi bu qeyb məsələdir. Biz bu, yəni gündürməsi. Və burada da qəribə bir şey var. Doğrudan çox qəribə şeydir. Məsələn, maturidlər, əşarilər, onları götürsən, onlar Allahın ərşidə olmasını inkar edirlər. Onlar Allahın öz şanına yaraşan əl sifəti, üz sifəti, bunları inkar edirlər. Mən də cəhmilərdən, rafislərdən, muhtəzlərdən danışmıram. Danışıram, elə bil, maturidlər və əşarilər. Hansı ki, özlərini əhl-i sünnətə nisbət edirlər. Və bugün yer üzərində olan şafilərin, Maliklərin, Hənəflərin, hətta Həmbəllərin bir qismi Əşari və Maturidi əqdəsindədir. Aydındır. Maturidilərlə, Maliklərlə Şafilər Əşaridir. Hənəflər adətən Maturididir. Həmbəllərin bir çoxsu, hətta fiqihdə, yəni Həmbəli məsəbini təqlid edənlər əqdədə çox sələfidir. Təğrif boyunca da belə olublar. Və onlar çox qəribədir, başqa sifətləri ispat edirlər. Allah subhanahu olan alba sifətlərini ispat edirlər. Yəni, cəhmilər kimi, məsələn, rafislər kimi, muhtəzilə kimi qulub etməyiblər inkarda. Amma müəyyən sifətlər ki var, xəbəri sifətlər, zatı sifətlər, məsələn, Allahın ərşinin fövqündə olması, yer üzərinin üstə birində
hər gecən son üçdə birində yer üzərinə səmasına enməsi Allahın əl, üz sifəti və bu kimi sifətlər bunları inkar edirlər. Və səbəb də nədir? Yəni Allahı məxluqa bənzətməyə qorxusu. Və çox qəribədir, həmin Maturidilərlə Əşarilər Rüyətullahı isbat edirlər. Bu çox dəhşətdir. Və bu ziddiyyətdir. Həmin Maturidilərlə Əşarilər qiyamət günü möminlərin Allahı görəcəyini, qəlb gözü ilə yox, baş gözü ilə görəcəyini isbat edirlər. Və biz də bilirik ki, Rüyətullahı isbat etmək Allahın ərşidə olmasını, Allahın əl, üz sifətini isbat etməkdən daha çətin yox, yəni daha ağır məsələdir o bidət əhlinə görə. Bizə görə yox. Bizə görə ağır yüngülü yoxdur. Bizə görə Allah Subhanahu Taala'nın əl sifətini isbat etməklə Allah danışır. Bunu demək arasında fərq yoxdur. Bizə görə Allahın əl sifətini isbat etməklə Allah görür. Bunun arasında fərq yoxdur. Çünki desəm ki, Allahın əli var, qula bənzəyəcək, görür, qul da görür də. Aydındır. Bizə görə fərq yoxdur. Amma bidət əhlinə görə Allahın bu sifətlərini, ad və sifətlərini, bunların içərisində bidət əhlinə ən ağır gələn nədir? Rüyətullah. Bir var, sən deyəsən ki, Allahın əli var, Allah ərşin fövqündədir və keyfiyyətin necəliyini Allah həvalə edəsən. Bir də var, sən deyəsən ki, qiyamət günü möminlər baş gözü ilə Allahı görəcəklər. Bu bidət əhlinə görə ən ağır məsələdir. Və çox qəribədir, Maturidilər, Əşarilər o sifətləri inkar etdikləri halda rüyanı isbat ediblər. Deyiblər ki, qiyamət günü möminlər Allahı görəcəklər. Və bu ziddiyyət də əslində. Kim? Həmin sən dediyin o bir dəqiqə bir şey yoxdur. Maturidilər, Əşarilər? Bəli. Ziddiyyət ondadır ki, onlar deyirlər ki, Allahın əli yoxdur. Allahın əl sifəti, üst sifəti, Allahın ərşinin fövqündə olması, Allahın hər gecənin son üstə birində yer üzərinin səmasına enməsi, bu zatı və feyli sifətlər ki var, hansı ki sələflərdən başqa bunu isbat edən yoxdur. Onlar bunları inkar edirlər. Və deyirlər ki, bunların isbatı təşbihdir. Kimdirsə ki, Allah, Allahın əli var, o mücəssimədir. Yəni, Allaha cisim nisbət edir. Hər bunu deyirsənsə, bəs qiyamət günü Allahı möminlər görəcək. Bunu necə deyirsən? Yəni, nəyə baxacaqsan? Aydındır. Və baş gözü ilə. Bu ziddiyyətdir. Yəni, sən əgər qiyamət günü möminlərin Allahı görməsini isbat edirsənsə, min bəbil əvlə bunları isbat eləməlisən. Özlər bu ziddiyyətə necə cavab edirlər? Belə bir cavab yox. Onlar fəlsəfəyə yanaşırlar bu cür. Hər kim məsələyə. Onsuz da onlar fəlsəfədir. Amma ziddiyyətdir bu. Yəni, sən məsələn, belə deyək, praktikada, sən getsən bir cəhminin yanına, ən bəsidindən bir rafisinin yanına. Sual versən ki, sizə görə, yəni Allahın ad və sifətlərini inkar edir axı bunlar, sizə görə bu şeylərin içərisində ən dəhşətlisi hansıdır? Məsələn, bir adam deyir ki, Allah ərşdədir. Bir adam deyir ki, Allahın kəlam sifəti var və Allahın əli var, öz zatına layiq. Hə? Bunlar daha ağırdır. Yoxsa qiyamət günü möminlərin Allahı görməsinə etiqad etmək. O deyəcək bu. Və onlar da fəlsəfə əhlidir. Bu şeylə ağılını götürürlər. Mən çaşdıra biləcəkdir. Əsas rafizi ilə rahat çaşdıra biləcəkdir mən. İnşallah çaşdırmaz. Mən üçün deyirəm, çünki məsələ məsələlər gəlir. Fəqət fikri məsələlərdə münaqişə eləməyin yeri yoxdur. Da. Çünki fikri məsələlər elədir ki, mücərrəd dəlillərə dayanır. Da. Məsələn, bir adam desə ki, namazda əl bağlı olmalıdır, açıq olmalıdır. Tutaq ki, sən sübut elədiyin ki, belə olmalıdır. Bu nəyi dəyişəcək? Əxi, ən gözəl, bildim, mən bildim hələ o sual gələcək. Biz elə bilik ki, təxmini bir 10 gün olar bundan qabaq bir rafisi. Bir rafisi deməz, nə olubsın, əvvəl olub, nə olub, bilmirəm. Yəni, bir şeylə söhbət elədi, qardaş çağırmışdı. Yəni, o da həmin şiə də 95-ci ildən şiədir, yəni 21 ildir. Əlhəmdə tövbə elədi. Həmin söhbətdə tövbə elədi. O, zaps olunub, yazılıb. Və qardaş o səs yazının üstündə işləyir, çünki onun səslərini çıxaracaq da. Həmin adamın istəmir, səsi düşsün, çıxaracaq.
inşallah qoyulacaq o. Həmin o sessiyası bir aya, ay yarıma qoyulacaq. Onu dinləsəz, dinləsəz. Hələ o dinləsəz, oradakı sıralamayı görsəz, elə deyəcəz ki, budur. Aydındır. Hətta qardaşı demişəm, o dərsin adını belə qoysun ki, məsələn, şiyənin tutaq ki, tövbəsinə səbəb olan dərs və ya söhbət. Çünki doğrudan da, çoxdan da belə söhbətlə mən bu qardaşı dedim ki, biraz kasmış açam da. Deyir, özüm də söhbət. Çünki bir məsələ barəsində sən çox danışırsan, adam özü də bezir, yorulur. Hə? Amma o mövzudə ki, çoxdan da danışmırdım. Hə? Yəni, doğrudan söhbət belə, özümdə də bir həvəs var idi. Yəni, insanlar da görürsən, bitkin olursan, görürsən, həvəsli olursan. Onu söhbət, əməlli bir dənə qəşən həvəs gəlmişdi mənə. Necə deyirlər, təb gəlmişdi. Hə, yəni, düz də hidayət verən Allahdır. Amma düşünürəm ki, ağıl sahibi hər hansı bir şeyə orada gedən söhbətləri o sıralama ilə dinləsə, orada hansı ki, müəyyən mövzular oldu. Və birinci mövzu elə bu mövzu oldu. Birinci mövzu əsma və sifətlər mövzusu idi. Hə. Və əsma və sifətlər mövzusu əslində onların yaralı yeridir. Bəli, çünki onların sələfləri əsas zəlalətdə gördükləri məsələlərdən birisi budur. Bəli. Çünki tohid deyəndə, yəni uluhiyyə, çox şey eləmirlər. Çünki sən uzaq başı deyəcəksən ki, qardaş, sən əlidən istəyirsən, mən birbaşa Allahdan istəyirəm. Yəni, problemdir. Yəni, Allah subhanahu wa ta'ala, yəni, bunu ağılla hər bir şey bilir. O bilir ki, qiyamət günü Allah subhanahu wa ta'ala sənə deməyəcək ki, ey qulum, nə üçün təkcə məndən istədiyin? Gəl, gir cəhənnəmə. Niyə qurban kəsəndə mənə kəsdin? Niyə andı səndə mənə andı istin? Gir cəhənnəmə. Belə deməyəcək. Normal şey bunu başa düşə bilir. Amma onlar deyir ki, bunlara bax, bunlar deyirlər ki, onlarla vahabilərin Allahının əli var, üzü var, oturub ərişdə, hə? İstehzə edirlər. Əsas ilişdikləri məsələ budur. Aydındır. Və sonra onun təbii ki, orada müəyyən məsələlər də var. Əsas imamət əqidəsi ilə əlaqəli. Və biz də bunların hamısını söhbət elədik. Əsma və sifətlər, sonra imamiyyə əqidəsi. Hə? Təbii ki, əsil budur ki, şeyə məsəbi ki, şeyin üzərində durur. Onlarda olan imamiyyə əqidəsi və əhl-i sünnədə olan sahabə əqidəsini vurmaq. İxlasla.com saytı tərəfindən təqdim olundu.